Kadrovçular kaçmağa çalışan Rus hərbiçilərini məhv edirlər. Baxın, Ukrayna mətbuatına istinadən xəbər veririk. Bunu Xerson vilayətinin hərbi administrasiyasının rəhbərinin müşaviri Sergey Xlan bildirib. Rusiya hazırda Kadrovçulardan fərarilik etmək istəyən Rus hərbiçilərinin qarşısını almaq üçün istifadə edir. Yəni, bu dəstədən hər cür istifadə edildi. Gah informasiya müharibəsində, belə deyək, sosial şəbəkələrdə müxtəlif bir videolar üçün istifadə edildi, gah iyrənc əməllərin törədilməsində istifadə edildi, gah da indi bu barədə xəbərlər yayılır. Əlbəttə, buna cəhd etmək istəyənlər sonda məhv edilir. Yəni, ordudan qaçmaq istəyən Rus hərbiçiləri məhz Kadrovçular tərəfindən məhv edilir, deyilir xəbərdə. Sergey Xlan qeyd edir ki, işğalçıların şəxsi heyəti əsasən Rusiya Federasiyasının desant qoşunlarının hesabına gücləndirilir. Rusiya cəbhədəki itkilərini kompensasiya etmək üçün məcburən paraşütçülərdən istifadə edir. Bu da verilən xəbərlər sırasında idi.